bunu ədalətsiz mühakimə sayıram. Əgər o mühakimə olunubsa, məndə olan məlumat həqiqidirsə, ədalətsiz o, yəni ki, heç bir nə inzibati, nə cinayət tərkib olan bir əməlin sahibi deyil. Oğlunuzu nəyə görə həbs etdilər? Açığı deyim, məlumatım natamamdır, amma ki, belə bildirdilər mənə ki, belə izah etdilər ki, o Abşeron rayon polis idarəsinin qarşısında, elə birbaşa önündə, demək, dünən 2 avqust 2019-cu ildə, demək, o idarəyə daxil olmazdan əvvəl inzibatı, yəni ictimai qaydaları pozub. Asayiş pozub. Yəni, təxminən belə bir şey izah edirlər. Maddəsini mənə izah etmək demədilər. Harada mühakimə olmasını da demədilər. Sadəcə olaraq dedilər ki, Abşeron rayon polis idarəsinin o vəqqəti saxlanma kamerasında saxlanılır və 30 sutka alıb. Geç görüşdünüzmü yoxsa da? Yox, görüşməmişəm. Mən ancaq sabah yox, işimlə əlaqədar sabah yox, bir gün ancaq səhər gedə biləcəyim o. Belə danışa bilmirsiniz özü ilə? Yox, yox, şərait yaradmırlar. Telefona da zəng çatmır. Telefonuna da zəng çatmır. Bəs orada görüntülərdə də var ki, sizin oğlunuz içəri civini göstərir və hər şey də orada çəkiliş də var. Buna baxmayaraq, necə bunu ittiham edə bilərlər? İttiham, yəni ki, mən belə başa düşdüm ki, ittiham tərkibi onu göstərirlər ki, o polis idarəsinin qarşısında olduğu momentdə demək o inzibati qaydaları, ictimai qaydaları pozub. Ölkədəki vəziyyəti də belə deyil. Bilirik ki, insanları, əlaxsus ictimai fəalları necə deyərlər, şərriyirlər. O da bunu gözəl başa düşdüyünə görə. Demək, əvvəlcədən cibində olan o əşyaları da bir-bir göstərib. Ondan sonra özünün də necə deyərlər, normal psixoloji durumda olduğunu, yəni ki, artıq əsri hərəkət eləyəm, bilməyəcək, polis idarəsinə daxil olmasının fərqinə vardığını, yəni ki, ciddi bir dövlət idarəsinə daxil olur, yəni özünü normal vəziyyətdə göstərdi. Sadəcə olaraq bu gözləntisi olduğundan, ona qarşı hər hansı bir qeyri-qanuni əməlin tətbiq olmasından, gözləntisi olduğundan bunu ictimailəşdirmişdi. Və burada onun şəhərdə keçirdiyi aksiya motiv olaraq göstərilə bilərmi? Motiv olaraq, yəqin ki, rəsmi motiv olaraq göstərilməyəcək. Təbii ki, rəsmi göstərilməyəcək. Bu, onun hüququdur. Yəni ki, fərdi dünya standartlarınadır ki, hüquq standartlarınadır ki, belə bir standart var ki, belə bir hal var ki, fərdi, yəni ki, tək adamlı hər hansı bir ictimai aksiya, ictimaiyyətə açıq bir ərazidə olubsa, ictimai necə deyərlər, axınlar, o insan axınlarını, yaxud nəqliyyatın axınlarına mani olmursa, yəni ki, heç bir problem yaradmırsa, onu heç xəbərdarlıqsız və yaxud razılaşdırmasız keçirmək olar. Bu, Rusiyada da belədir, Azərbaycanda da belə, bütün Avropa ölkələrində də belədir. Ən demokratik, ən sadə, bəsit bir, necə deyərlər, ictimai etiraz formasıdır, bəli. Ancaq biz həmin aksiyaya görüntüsünə baxanda, baxdıq ki, adi bir vətəndaş kimi heç bir asayişi pozma ehtimalı və yaxud da hansısa bir yolu kəsmə ehtimalı yox. Sadəcə bir gənc olaraq yaşadığı vəziyyətlə durumdan bir narazılığını bildirmək xarakteri daşıyırdı. Bəli, öz problemi sosial, eyni zamanda ki, siyasi ilə əyaqlaşan bir sosial problemi nə idi? Birinci dediyi ki, odur ki, işlə əlaqədar onun üçün problemlər yaranırdı. İctimai fəal olduğundan, yəni ki, vətəndaş fəal olduğundan, onu hara gedir, ona işdən qovurlar, işə qəbul etmirlər, yəni sırf o motivasiya ilə qəbul etmirlər. Ondan sonra polislə onun aid olduğu şikayətçi və zərər çəkmiş şəxs qismində aid olduğu bir, bilmirəm, o cinayət tərkiblidir, yaxud ictimai inzibati tərkiblidir, təhqiqat səviyyəsində olan bir məsələ idi. O da ki, uzadılırdı həddindən artıq. Ona da ki, öz təpkisini bildirmək üçün, öz etirazını bildirmək üçün bu məsələ. Eyni zamanda siyasi məhbuslardır ki, bizim dəvcə ictimai problemdir, bir yük olub çiynimizdədir. Yəni, ona da ki, o özünə borc bildir ki, eyni zamanda o məsələyə də vurğu getirsin. Bəli, siyasi məhbus. Rafaelin neçə yaşı var? Rafaelin 21 yaşı var. Artıq nə zamandan onun siyasi baxışları formalaşıb? Yəni, bunu siz hiss eləmişsiniz bir qalışıq. Açıq deyim, bizim ailədə elə o ailənin övladı olduğu son 5 ildir mənim demək elə
bizim ailədə elə bu istərsəməz bu abı havada o yetişib. Ki insan öz hüquqlarını tələb etməlidir, öz hüquqlarını, öz öhdəliklərini də dərk etməlidir, vətəndaş öhdəliklərini də. Eyni zamanda ki, siyasi abı havadan narazıdır, ölkədə olan atmosferdən narazıdır. Bu istərsəməz onun qanına hopub, onun zehniyyatına hopub. Mən digər övladlarım da eyni fikirdədirlər. Onun qədər ictimai fəal olmasalar da, amma ki, eyni fikirdədir. Bizim ailəliyiz biz belə bir fikirdir. Siz qeyd etdiniz ki, iki gün sonra, iki gün ərzində övladınızla görüşmək hüququnu qazanacaqsınız haradasa. Hər halda gedib görüşməyə çalışacaq. Yəni, ən azından onun, ona təzyiq göstərilə və yaxud da döyülmə faktı olarsa, etirazınızı bildirəcəksinizmi? Yəqin ki, ona etiraz bildirmək lazımdır. Rəsmi şəkildə. Yəni ki, prokurorluq orqanlarına mütləq o haqda biz müraciət edəsik. Əgər elə bir şey olmuş olur, olmasa daha yaxşı olar. Amma ki, elə bir şey olmuş olsa, elə bir şey. Öncələr olub mu? Bəli, Binəqədidə, Binəqədi inzibati o, saxlama məntəqəsində onu... O zaman da nə qədər... 30 sud qalmışdı, sonra çıxandan 1-2 gün sonra yenidən gəlib götürüb apardılar. Nədən? Heç bir səbəb göstərmədən götürürlər, yenidən 30 sudqa verdilər. O, demək olar ki, hansı arda... Hansı maddə ilə? 535-dən. Polisin yəqin ki, yadımda deyil, amma birinci on maddəsi polisin qanunlu tələblərini pozmaq, riayət etmək, tabi olmamaq. Amma ki, hər ikisi də ki, onun siyasi fəallığı ilə, siyasi yox, ictimai fəallığı ilə əlaqədərdir. Yəni də piketə çıxmışdı birinci dəfə. Sadəcə 30 sutkanı ona az bildilər. Bir müddətdən sonra yenidən 30 sutkanı.